Təcrübəsiz proqramçının da iş tapmağı yenə də o sən dediyin məsələyə aiddir. Mənim yadıma gəlir ki, Azərbaycanda bir ara Webforms məşhur idi, yadındadırsa. Hamı Webformsda işləyirdi. Əksər şirkətlərin, yəni proyektləri də Webformsda idi. Amma mən həmin Webforms ərəfədə özüm yadıma gəlir ki, MVC öyrənirdim. A-Press nəşriyyatı var idi, Vox nəşriyyatı var idi, olan PDF-ləri var idi, tapırdıq internetdən və s. Əlbəttə ki, pul verib almırdıq. Hər şey kimi necəsə tapırdıq həmin PDF-ləri. Mən oturub ISP-nin MVC öyrənirdim və mən şəxsən özümə də qəribə gəlir ki, mənim bu həvəsim var, öyrənirəm. Və mən o ISP-nin MVC-yə sərf elədiyim vaxtı bir də 3 il sonra pula çevirdim. Bəli. 3 il sonra artıq başladı MVC Razor-la və s. MVC başladı trend olmağa. Mən artıq MVC bilirdim. Bəli. Fərqlənməyə bacardım. Hə, yəni İşim amma mən bunu öyrənəndə heç yerdə belə bir tələb yox idi. Mən sadəcə özüm qabağıma qoymuşdum. Hiss eləyirsən ki, intuisiya olaraq bu yenidir. Bəli. Ola bilər o istifadə olunmasın. Mən belə düşünürəm də. Məsələn, mən WPF ilə də proyekt yazmışam. Halbuki bu dəqiqə mən desktop developer deyiləm. Desktop application uzun müddətli yazmamışam, 10 il olar. Amma mən WPF ilə də layihə yazmışam. Orada işlədiyim layihə mənə MVVM patterini başa düşməyimə kömək eləyib. Yəni mən başa düşmüşəm ki, yəni bu patterin əslində necə işləyir. Mən WPF-dən bilirəm bunu. Sonradan mən onu pula çevirməmişəm, amma bir knowledge base olaraq məndə var.